Çox güman ki, ümid edirəm ki, yuxarı instansiya, məhkəmə, apellyasiya məhkəməsi onun azadlığa çıxması istiqamətində qərar qəbul edir, heç əhvədə ehtiyac qalmaz. Sentyabrın 3-də Nizami rayon məhkəməsində Tofiq Yaqublu'ya 4 il 3 ay müddətinə azadlıqdan məhrum etmə cəzası kəsilib. Tofiq Yaqublu silah qismində istifadə olunan əşyalardan istifadə etməklə xuliqanlıqda günahlandırılır. Tofiq Yaqublu sentyabrın 2-də Bakının Şüvalan qəsəbəsində yerləşən 3 salı istintak təzirxanasında bəraət və azadlıq tələbi ilə azad aksiyasına başlayıb. Vəziyyətə ağırlaşdığı üçün Tofiq Yaqublu sentyabrın 12-də City Hospitala köçürülüb. Bir sıra beynəlxalq və yerli hüquq müdafiə təşkilatları Yaqublunun həbsini sifarişli sayır. Milli Məclisin deputatı Parlamentin İnsan Hakları Komitəsinin üzvü Fazil Mustafa Tofiq Yaqubun həbsi ilə bağlı Kanal 13-ün suallarını cavablandırıb. Siz Azərbaycan Parlamentinin İnsan Hüquqları üzrə komissiyasının üzvlərindən birisiniz və bugün gündəmi əsas narahat edən məsələlərdən biri də Milli Şuranın üzvü və Müsavat Partiyasının üzvü Qarabağ qazisi Tofiq Yaqubunun həbsi məsələsidir. O ölüm acılığına başlayıb. Ümumiyyətlə, bu barədə təmsil olunduğunuz komissiyada müzakirələr gedibmi və bir millət vəkili olaraq bu haqda nə düşünürsünüz? Yox, bu barədə hansısa bir müzakirə getmir, çünki İnsan Hakları Komissiyasına buna bağlı bir müraciət daxil olmalıdır və ikiniz də komitə iclasına başlamayıbdır, çünki sabahdan iclaslar başlayır, komitə iclasları və Milli Məclis iclası da oktyabrın əvvəlindən. Bu məsələ də hüquqi bir prosedurla bağlı məsələdir. Yəni, məhkəmənin qərarı var ortada, məhkəmənin qərarına şikayət mexanizmi var, apellyasiya məhkəməsinə. Məhkəmə qərarı qüvvəyə minəndən sonra bu məhbus özü müraciət edərsə prezidentə əfvə bağlı, prezident əfv edə bilər. Digər ictimaiyyət nümayəndələri də, deputatlardan da bu istiqamətdə müraciət edənlər var. Əgər qərar qanunu qüvvəyə minəndən sonra prezident özü də bir tərəfli qaydada bu əfvi gerçəkləşdirə bilər. Ona görə də burada hər hansı bir şəkildə bir mübahisəli məqam yoxdur. Yəni, prosedura uyğun olaraq davranmaq lazım. Siz bir millət vəkili olaraq bu həbsi necə dəyərləndirirsiniz? Yəni? Millət vəkili olaraq həbsi məhkəmənin qərarıdır. Məhkəmə qərarı da hansısa toplanmış sübutlara görə keçirilir. Məhkəmənin qərarı tartışılmır. Məhkəmənin qərarı yuxarı instansiya verilir. Şikayət formasında əsaslandırılmış bir müraciət olaraq verilir. Şikayət formasında və yuxarı instansiyada buna baxır. İndi müraciət olunsun apellyasiya məhkəməsinə, apellyasiya məhkəmə, əgər məhkəmənin qəbul olunmasında prosedur pozuntusu varsa, yaxud da bu konkret şəxsə qarşı hansısa bir hüquqa zidd qərar qəbul olunubsa, onu öz qiymətləndirəcəkdir, addım atacaq. Bir sıra dövlətlər, Amerika Birləşmiş Ştatları və Böyük Britaniya bir neçə dəfə Azərbaycan hökumətinə Tofiq Yaqublunun həbsdən azad olması üçün müraciət edib. Bunlar baş tutmazsa sizcə bu dövlətlər arasında hər hansı bir münasibətlərin pozulmasına gətirib çıxara bilərmi? Yox, üzərlə hər dəfə belə müraciətlər olur. Bu prosedurla bağlı məsələdir, yenə söylədim. Müalicə ilə bağlı söhbət gedirdi. Həmin müalicəni hansı formada özəl, demək, şirkətdə, özəl klinikada bunu gerçəkləşdirmək icazəsi verildi. İndi bu müraciət olunur apellyasiya məhkəməsi. Apellyasiya məhkəməsi baxıb bu qərarı qəbul edə bilər. Yəni, hansısa bir dövlətin müraciəti ilə bu qərara baxılmır. Hüququn tələbinə uyğun olaraq hansısa şikayət varsa, şikayət üzrə yuxarı instansiya baxır. Əgər yuxarı instansiya bu istiqamətdə qərar qəbul edəcəksə, demək, bu qərarda qüvvəyə minəcəkdir. Çox güman ki, ümid edirəm ki, yuxarı instansiya məhkəmə, apellyasiya məhkəməsi onun azadlığa çıxması istiqamətində qərar qəbul edir, heç əhvədə ehtiyac qalmaz.